Azərbaycanda sərnişin qatarlarının hərəkətinin tam bərpası məsələsi zaman-zaman müzakirə mövzusudur. Bu mövzu demək olar ki, gündəmdən düşmür və həmişə aktualdır. İstər millət vəkilləri, istərsə də digər statuslu olan şəxslər, eləcə də ekspertlər də qatarların hərəkətinin bərpasını zəruri saydıqları barədə dəfələrlə açıqlama veriblər. Amma bununla bağlı hələli rəsmi qərar yoxdur. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin bununla bağlı rəsmi mövqeyi var, yeni açıqlaması var, onu sizin diqqətinizə çatdıracağım. Hələli isə deyim ki, xüsusən rayonlara qatarla səyahət etmək istəyən vətəndaşlar sərnişin daşınmanın ölkə boyu tam bərpa olunması gününü səbirsizliklə gözləyirlər. Bilirsiniz ki, COVID-19 pandemiyasının tüğyan etdiyi vaxt rayonlara sərnişin daşınma tam dayandırılmışdı, amma virusa yoluxma minimuma inəndən sonra bir sıra istiqamətlər üzrə qatarla sərnişin daşınma qismən bərpa olundu. Hazırda Bakı-Tbilisi-Bakı böyük kəsiyə kimi, yəni Bakı-Böyük kəsi-Bakı, Bakı-Köçərli-Balakən-Bakı, Bakı-Astara-Horadiz-Bakı və Bakı-Gəncə-Bakı sərnişin qatarları fəaliyyət göstərmir. Yalnız Bakı-Ağstafa-Bakı, Bakı-Qəbələ-Bakı və Abşeron dairəvi dəmir yolu xətti üzrə sürət qatarları işləyir. Artıq pandemiyanın demək olar ki, aradan qalxdığı indiki vaxtda dediyim kimi qatarla səyahətə üstünlük verənlər bu nəqliyyat növü üzrə gediş-gəlişin bərpası barədə qərarın tezilə veriləcəyini gözləyirlər. Bu mövzuya Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin qısa da olsa cavabı var. İstərdim onu sizin diqqətinizə çatdırım. Rəsmi məlumatda deyilir ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti ölkəmizin bir neçə bölgəsində dəmir yolu xətlərini yenidən qurur və ya əsaslı təmir edir. Sərnişin daşımanın ölkə boyu tam bərpa olunması üçün tərəfimizdən infrastrukturun sağlamlaşdırılması işləri mərhələli şəkildə aparılır. Deməli, rəsmi məlumat bundan ibarətdir. Deməli, məlumatdan aydın olur ki, qatarlarla sərnişin daşımanın ölkə boyu tam bərpa olunacağı tarix hələlik bilinmir. Amma yeri gəlmişkən, sözsüz ki, bununla bağlı qərar vermək də Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinə səlahiyyəti daxilində deyil. Bu, deməli, qərar Nazirlər Kabinetinin səlahiyyəti daxilindədir. Təxmini bir ay sonra Nazirlər Kabinetinin Azərbaycanda xüsusi karantin rejiminin müddətinin uzadılmayacağı barədə qərarı olacaq. Vətəndaşlar çox ümid edirlər ki, Azərbaycanda xüsusi karantin rejimi tamamilə ləğv ediləcək və o cümlədən qatarlarla sərnişin daşıma ölkə boyu tam bərpa olunacaq.